Azərbaycan estradasında özünə məxsus yeri olan Rəqsanə İsmayılova bilmirəm nədəndir, amma bu xanımın atdığı addımları, dediyi sözləri daima müzakirə olunur. İfacı demək olar ki, ilin yarısını xaricdə yaşayır, amma bütün bunlara baxmayaraq yerli şov biznesdə ən çox haqqında danışılan insandır. Elə biz də ondan danışacağıq, amma təbii ki, bizim Rəqsanə ilə söhbətimiz onun yaradıcı işləri haqqındadır. İfacı hazırlaşır, sevənləri ilə görüşəm. Özü də bir konseptlə yox, silsilə konseptlər vasitəsilə. Artıq bir müddətdir ki, vətəndə olmasa da şov biznesdə tez-tez adı hallanan müğənni Rəqsanə bir neçə günlük Bakıya qayıdıb. Elə biz də fürsətdən istifadə edib aya günə dönən ifaçıdan ən son xəbərləri öyrəndik. Rəqsanənin yenilikləri bir-birinin ardınca sürətlə gəlir. Türkiyəyə gedirəm, 3 klip üzərində işləyəcəm, albüm hazırlanır və yeni fotosesiyalar gəlir. Və gözəl fotosesiyalar gəlir Allahın köməkliyindən. Rəqsanə nə az nə çox düz 3 klip üzərində çalışır. Amma ifaçının həmkarları klip üçün pul xərcləməkdən çəkinirlər. Bəs görəsən, Rəqsanənin bu məsələyə münasibəti necədir? Əslinə baxanda artıq uşaq yavaş-yavaş o köhnə dönəmi gəlir, o köhnə şeylərimi qayıdır. Amma artıq görürsən ki, başlayıb da uşaq kliplər verməyə başlayırlar efirlərdə. Ancaq mahnını oxuyursan, yaxşı nə qədər efirdə çıxıb panoqrama oxumaq olar, panoqrama, uşaq yorulmuşam. Mən ümumiyyəcə mən istəyirəm ki, efirlərdə mən canlı oxuyum. Ölürəm, rəhim gedir, ansambl ilə gözəl çıxasan, mahnılarımı təqdim eləyəsən. İfaçını canlı-canlı dinləmək istəyənlər, gözünüz aydın, bu arzunuza tezliklə çatacaqsınız. Bunun üçün isə azca səbr etməyiniz kifayətdir. Çəmənlərə sapsardım, getirəm.